Koronavirusla bağlı vəziyyətin nəzərdə saxlanılması mexanizmləri, tibb sahəsində əvvəlcədən aparılan islahatlar və pandemiya dövründə bu islahatların davam etdirilməsi ilə mümkün olub. Bir çox ölkələrdə sərt karantin rejimi tətbiq olunduğu vaxtda Azərbaycanda karantin rejiminin yumşaldılması da bunun göstəricisidir. Koronavirusla mübarizə ilə bağlı tədbirlər barədə Prezident İlham Əliyev Abşeron rayon mərkəzi xəstəxanasının yeni inşa edilən binasının açılışından sonra dövlət televiziyasına müsahibəsində danışıb. Xəstəxanaların tikilməsi ilə özümüzü mümkün olan sürprizlərdən sığortalamalıydıq. Çünki heç kimin ağlına gələ bilməzdi ki, pandemiya baş verəcək. Ancaq başqa hansısa xoşa gəlməz hadisələr baş verə bilərdi. Ona görə bizim xəstəxana fondu buna hazır olmalıydı. Və pandemiya ilə mübarizədə Azərbaycan ilk günlərdən qabaqlayıcı tədbirlər görərək, hesab edirəm ki, istədiyinə nail oldu ölkə olaraq və biz vəziyyəti bütün dövrlərdə, yəni bu bir il ərzində nəzarətdə saxlamağa bacarmışıq. Burada əlbəttə ki, yeni laboratoriyaların ölkəyə gətirilməsi xüsusi rol oynamışdır. Çünki pandemiya qədər bizdə cəmi 8 laboratoriya var idi və cəmi 1000 test gündə keçirilə bilərdi. Hal-hazırda onların sayı 42-dir. Və 20 min test keçirilə bilər və bunu biz keçirdirik və bütövlükdə 2 milyon 400 min test keçirilib. Yəni bu çox böyük rəqəmdir. Eyni zamanda pandemiya dövründə ilk günlərdən modul tipli xəstəxanaların ölkəyə gətirilməsi ilə məşğul olmağa başlamışdıq və hesab edirəm ki, burada da liderlik göstərdik, çünki bizdən sonra bir çox ölkələr oxşar addımlar atmışdır. Ancaq istehsalçılar artıq çatdıra bilmirdilər. Biz isə 13 modul tipli xəstəxananı Azərbaycana gətirdik, quraşdırdıq və bizdə indi xəstəxana fondu tam imkan verir ki, xəstəliklə bağlı bütün məsələlər həll olunsun və həm palatalar, həm reanimasiya palataları kifayət qədərdir. Və bunun nəticəsidir ki, son həftələr ərzində eyni zamanda dövlət siyasətinin nəticəsidir ki, müsbət dinamika müşahidə olunur. Sağlanların sayı, xəstələnlərin sayından xeyli çoxdur. Və vaksinasiya başladığı üçün hesab edirəm ki, bu sahədə daha da uğurlu addımlar atılacaq. Məhz buna görə indi biz yumşalma mərhələsinə qədəm qoymuşuq və il ərzində yax biz yumşaldırdıq, yax rejimi sərtləşdirirdik, vəziyyətə uyğun şəkildə addımlar atırdıq, insanların sağlamlığını qoruyaq, eyni zamanda yəni insanlar üçün lazım olmayan halda əlavə çətinliklər yaratmayaq. Yəni daim biz bu məsələyə çox həssaslıqla yanaşmışıq ki, bu iki vacib məsələni həll edək. İnsanların sağlamlığı və onların rahatlığı və necə deyərlər, mənəvi belə durumu.